C variantı 100. sual. Göründüyü kimi sual ədədi ifadənin qiymətinin tapılmasına aiddir. Əvvəlcə biz birinci ifadəni sadələşdirsək, yəni mötərizənin kvadratını açsaq, alarıq ki 9 minus 6 kök altında 5 üstə gəlsin 5 minus. İkinci ifadədə isə kökün altındakı ifadəni 2 ədədinin kvadratı kimi yazsaq, alarıq ki 6 vurulsun kök altında 3 minus kök altında 5'in kvadratı bərabərdir. Sadələşdirsək alarıq ki 14 minus 6 kök altında 5 minus 6 vurulsun mötərizədə 3 minus kök altında 5 bərabərdir. Mötərizəni vurub açsaq 14 minus 6 kök altında 5 minus 18 plus 6 kök altında 5. Qovşan hədləri islah etsək alarıq ki 14 minus 18 mənfi 4. Yəni cavab A bəndi.